Gebenə futbol şartını uzaklaştırırlar. Marquinhos el oynuyor. Cavit Hüseynov. Hüseynov ötürme kapı karşısına ve avtogol. Yaşar Kastradze topu öz kapısından geçirir. Karşılaşmanın 23. dəqiqəsində. Kırarı ötürme cəmin meydançasına ve Kastradze. Çalışı da buna nail olan meydandan çıkır. Abdullayev. Yağburlu ötürme kapı karşısına ve zərbə, bu da gol. Hesab beraberleşir Makiel. Hesab beraberleştirir arkadaşlar. Azalı Eduardo Makiel hesaba tarazlığı getirir. O en fəal futbolçusu bu dəqiqəyə qədər Makiel olur. İzleyin tekrarı. Elton Yağburlu'nun ideal ötürmesi ve burada Farkaş. Topu topuna bilmir. Ağayev topu oyuna daxil etmeye hazırlaşır. Kamran Ağayev komanda yoldaşlarına tapşırıqlarını verir. Milli komandamızın üzvü. Ötürme cərmə meydançasına Abdullayev'den. İbekoy ve gol! Viktor İbekoy! Viktor İbekoy! Viktor İbekoy ve topu kapıdan geçirir. Üçüncüden zərbədən sonra Viktor İbekoy topu Qəbələ komandasının qapısından keçirir və hesabı 2-1-dir. Marquinhos topu saxladı. Marquinhos zərbə indirir və gol! Marquinhos hesaba bərabərlik gətirir. Qarşılaşmanın 70-ci dəqiqəsində Marquinhos topu əllə saxlamışdı mı? Məsələ bundadır. Oyun var idi mi herhalde? Ömər Paşayev oyunu devam ettirmek kararına geldi. Bir daha izleyelim tekrarı. Bak burada deyəsən 50 oyun var idi. Herhalde hakim oyunu devam ettirir ve gol qeydə alındı. Qəbələ komandası hesabı beraberleştirir. Qaydalar çerçevesinden kenar oynamıştır. Burada da. Götürme cərmə meydançasına. Zərbə indirilir ve gol! 3-2! Mombongo hesabı 3-2'dir. Görüşün 80. dəqiqəsində. Freddy Mombongo. Bəli, belə fərqlənir. Başla. Kamran Ağayevi məyus etdi. Müdafiəçilərin səhvi var idi burada. Bir daha qeyd edək. Yenə Pavol Farkaş. Hakim hansı qərarı verir? 11 metrli cərmə zərbəsi. Bax, bu epizoda görə penalti təyin edildi. Və Cavit Hüseynov penaltini yerinə yetirir. Hüseynov və top qapıdadır. Hesab bərabərləşir görüşün 87-ci dəqiqəsində. 3-3. Bol qollu bir qarşılaşma. Maraq sahaba yenidən tarazlıq gətirir. Qarşıda yeganə məğlubiyyətini də məhz bizimlə görüb. Interin hücumu! Maçın 9. dəqiqədə Junior Nildo əla ötürmə və bu ötürməni qola çevirir Braziliyalı Junior Nildo. Xavier Skadadze özü təbrik edir hücumçusunu. Həqiqətən də baxımlı qol oldu. Müdafiənin arxasına atılan top və Braziliyalı bu fürsəti qaçırmadı. Bir daha baxırıq. Qolun təkrarına baxırıq. Ötürmə əla. İki müdafiəçinin arxasına atılan top Junior Nildo və gol. Qapçı Orxan Sadıqlı mövqeyini təsdiq edir Ramaldanov. Interin hücumu və hesab 2-0. 2-0. Mikel Alvaro 9-cu dəqiqə 2-0. Yenə aşırma cəhdlə Inter futbolçusu fərqlənir. Orxan Sadıqlının yenə də başı üzərindən top qapıya atıldı. 19-cu dəqiqə 2-0. Xəzərlənkiran şok yaşayır Inter arenada. Yenə də müdafiə xəttinin çobuq səhvi. Fikir verin. Mikel Alvaro 2-0 edir hesabı.
Qəzəl Əkran üçün soyuq duş. Junior Nildo yenə də qolda yaxından iştirak etdi və məhsullar ötürmə çox cüman ki elə onun. Hacıyev, Daşdəmirov, Arif Daşdəmirov, Arif Daşdəmirov zərbə indirmədi. Mikel Alvaro, Alvaro'nun zərbəsi və gol! Gözəl gol Mikel Alvaro'da. Oyunun qəhrəmanıdır Mikel Alvaro. 2 gol, 3-0 bu artıq. Oyunun taleyinin həll olunması deməkdir. 74-cü dəqiqədə vurulan 3-cü gol. Demək olar ki, Xəzər Əkranın bütün ümidlərinin üstündən xətt çəkir. Gözəl gol izlədik. Uzaq küncə vurulan top və Gabriel. Bu da Gabriel'in zərbəsi, mükəmməl gol 3-1. Gözəl qollar izləmişik qarşılaşmada. Gabriel nəhayət ki sözünü deyir və bu qoldan sonra hakim final fitini səsləndirir. Gabriel'in qolu ilə oyun qurtardı. 3-1, 4 gol izlədik. Gabriel'in gözəl qolu uzaq küncə vurdu topu sol ayağı ilə. Gabriel güvətli və dəqiq zərbə. Səlahət Ağayev heç nəyinə kömək edə bilmədi komandasına. Xəzər Əkran o təsir.